Tədbir iştirakçıları öncə ümumilli lider Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Kaspiyan Enerji Club və Azərbaycan Respublikası Sahibkarlar Konfederasiyasının Sumqayıt Şəhəri Şöbəsinin təşkilatçılığı ilə Sənaye Həftəsi çərçivəsində təşkil olunan tədbirdə iştirakçılar Sumqayıt Şəhəri Heydər Əliyev Mərkəzi ilə də tanış olublar. Türkiyədən və Bakıdan gələn qonaqlara mərkəz haqqında ətraflı məlumat verilib. Tədbirdə çıxış edən Kaspiyan Enerji Club'un baş icraçı direktoru Telman Əliyev diqqətə çatdırıb ki, Kaspiyan Enerji Club Kaspiyan Enerjinin fəal iştirakı və Xəzər Qaradəniz və Baltik regionunda fəaliyyət göstərən nəhəng neft-qaz şirkətlərinin dəstəyi ilə yaradılıb. Dünyanın 50 ölkəsindən 5000-dən çox şirkəti birləşdirən, dinamik və inkişaf edən regional təşkilatdır. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov çıxışında Sumqayıtda sahibkarlara göstərilən diqqət və qayğıdan, onlara yaradılan münbit şəraitdən danışıb. Dövlət Gömrük Komitəsi sədrinin müavini Cavad Qasımov keçirilən islahatlardan, yaşıl dəhliz statusunda olan şirkətlərə yaradılan şəraitdən və gələcək layihələrdən danışıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Vergi Siyasəti Baş İdarəsinin rəisi Nicat İmanov qeyd edib ki, sahibkarlarla qarşılıqlı anlaşma şəraitində ciddi əməkdaşlıq edilir. Kaspiyan Enerji Club və Azərbaycan Respublikası Sahibkarlar Konfederasiyasının Sumqayıt şəhər nümayəndəsi Qartal Tikinti firmasının direktoru Şahin Məmmədov bildirib ki, təşkil edilən bu tədbir şirkətlər arasında əlaqələrin qurulmasına öz töhfəsini verəcək. Diqqətə çatdırılıb ki, Azərbaycanda son illərdə rəqabət qabiliyyətli müasir sənaye sahələrinin yaradılması, sənayenin infrastruktur təminatını yaxşılaşdırılması sahəsində çoxsaylı layihələr icra edilib, yeni iş yerləri açılıb, ölkə sənayesi yeni inkişaf mərhələsinə qədəm qoyub. Qeyd olunub ki, Sumqayıt sahibkarları sənayenin inkişafı üçün böyük layihələr həyata keçirir və bu layihələrə dövlət dəstək göstərir. Onu da vurğulamaq lazımdır ki, sənayenin inkişafına xüsusi önəm verilməsində əsas məqsəd ölkəmizin iqtisadi təhlükəsizliyini təmin etmək, habelə idxal azaltmaq, istehsal edilən məhsulların rəqabətə davamlılığını artırmaq və ixracı çoxaltmaqdan ibarətdir. Tədbirin sonunda Kaspiyan Enerji Club tərəfindən iştirakçılara təşəkkürnamələr təqdim olunub. Şəmistan Fikrətli Elbrus İsmailov bugün informasiya proqramı üçün.